Hər salam, mən Gülyəm Mehra, sevimli dat kanalıma xoş gəlmisiniz. Mən bugün təmizlik videosu ilə qarşınızdayam. Evinizdə kim ki aynaları və yaxud da güzgüləri təmizləməyə xoşlamırsa, bu mənim özümə də aiddir. Nə iş görürəmsə görürüm, tək ayna silmək, güzgü silmək çatanda yəni ərinçirəm, heç də sevmirəm. Yəqin ki, bütün çox bir xanımlar xoşlamırlar. Və əgər ləkəli evdə aynanız varsa, güzgüləriniz varsa, bu iki üsulla çox asanlıqla təmizləyə bilərsiniz. Bunun üçün bizə lazım olacaq ilıq su. Hardasa 2 stəkan ilıq su bizə lazım olacaq. Bu gördüyünüz kraxmaldır. Yəni bildiyimiz sadə kartof kraxmalı və yəqin ki, tanış gəlir, bir ədəd kartof. Düzü bu ikisi də eyni usuldur, amma əgər kimdə kraxmal yoxdursa, kartofdan istifadə edə bilər və yaxud da kartof yoxdursa, kraxmaldan istifadə edə bilər. Əlbəttə ki, belə bir aynanı yuyub və qurulamaq üçün dəsmal bizə lazım olacaq. İndi isə bir stəkan suya bir xörək qaşığı kraxmal əlavə edirik və qarışdırırıq. Və bu hazırladığımız vasitə ilə dəsmalı batıraraq güzgünün ləkəli hissələrini yaxşı-yaxşı silirik. İndi mən sizə göstərəcəyim. Budur mənim güzgümdür, duşava güzgü. Gördüyünüz kimi artıq yetərincə təmizləməyə ehtiyac var. Yəni ləkəlidir, su ləkələri və yaxud da hər bir şey. Deməli, nə edirik? Parçanı batırırıq kraxmallı suya, yəni dəsmalı. Və güzgünün ləkəli yerlərini beləcə silirik. Harada ləkələr varsa, yəni çətin gedirsə, silirik. Mən də bir əli biraz çətindim. Yəni, bir iki dəfə belə dəsmalı, kraxmallı suya batırıb, güzgünün hər bir tərəfini silirsiniz. Eyni qaydada siz bunu aynaları da silə bilərsiniz. Yəni, bu qaydada, bu üsulla. Sildikdən sonra sırazı yumuruq. Haradasa 10-15 dəqiqə, uzağı 15 dəqiqə, amma ən azı 5 dəqiqə kraxmallı suda belə gözlədirik. 5 dəqiqə keçəndən sonra suyu dəyişirik tərtəmiz su ilə üstündən durulayırıq. Durulandıqdan sonra quru dəsmal ilə yaxşı-yaxşı silirik. Artıq 5-10 dəqiqə keçdi. Mənim güzgümün vəziyyəti belədir. İndi isə suyu dəyişdik, tərtəmiz su götürdük. Yenə də ilıq su götürürük. Və təmiz su ilə üzərindən silirik. Belə 2-3 dəfə sildikdən sonra quru təmiz dəsmalla qurulayırıq. Və kartofu da həmçinin bir ədəd kartoşkanı ortadan bölürük. Böldüyümüz kartoşkanı ləkəli güzgülərin üstündən yəni belə sürtürük. Və yaxud da otaqlarınızın aynalarını. Yəni, harada ləkə varsa oranı. Yenə də deyirəm, əgər kraxmal yoxdursa, kartoşkadan istifadə edə bilərsiniz. Bunlar ikisi də eyni şeydir onsuda. Hər ikisi də gözəl effekt verir, rezultat verir. Bir qədər təmizlədikdən sonra hər bir tərəfini yenə də təmiz su ilə dəsmalla durulayırıq, sonra isə quru əsi ilə qurulayırıq. Budur, artıq mən güzgünü də quru əsi ilə dəsmalla quruladım. Artıq mənim güzgüm ləkələrdən azad oldu. Siz də yoxlayın, çox bəyənəcəksiniz, çox işə yarayır. Siz bu qaydada həmçinin nəinki güzgünü, evinizin aynalarını da silə bilərsiniz. Əgər dəsmalla sizə rahat olmursa qurulamaq, qazetdən qurulamağınızı məsləhət görərdim. Qazetdən qurulayanda daha da tərtəmiz olur və parılayır. Bugünlük bu qədər əzizlərim. Sağ olun, sağlıqla qalın. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olun mütləq. Və özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənədək.